Hər vaxtınız xeyir olsun, dəyərli Despina izləyiciləri. Yeni sezona hazırlaşdığımız üçün mağazamızda olan bütün geyimlərimizə böyük endirimlərimiz başladı. İndi isə sizə təqdim etdiyim bu modellərin hər biri endirimlə 39 manata düşüb əziz xanımlar. Ölçüləri məhdud saydadır, siz də əldə etmək üçün tələsin. Çox gözəl bir modellərdir. Belə bir gözəl modelimiz var, qiyməti endirimlə 39 manatdır. Çox gözəl bir modeldir, belə bir modelimiz var. Sifariş etmək üçün WhatsApp nömrəmizdən əlaqə saxlaya bilərsiniz. WhatsApp nömrəmizi qeyd edeyim, 051-671-98-98. Belə bir gözəl modelimiz də var. Hər birinin qiyməti endirimlə 39 manatdır. Bu gözəl modellərimizi Həzəslanı filialımızdan əldə edə bilərsiniz. Hər birinizi gözləyirik. Xeyir olsun, əziz xanımlar, hər birinizi xoş gördük. Endirimlərimiz davam edir. İndi isə sizə təqdim etdiyim bu gözəl modellərin hər biri endirimlə 39 manatdır. Ölçüləri məhdud saydadır. Belə bir gözəl modelimiz var, əziz xanımlar. Siz də bu gözəl endirimlərdən mütləq yararlanın. Modellərimiz hamısı bir-birindən gözəldir, əziz xanımlar. Endirimli qiyməti isə 39 manatdır. Belə bir gözəl modelimiz var. Bu modellərimizi Həzəslanı filialımızdan əldə edə bilərsiniz. Belə bir modelimiz var. Hər birinin qiyməti 39 manatdır. Çox gözəl bir modellərdir. Belə bir gözəl modelimiz var. Ünvanımızı qeyd edeyim. Həzəslanlıq metrosunun çıxışı Xətai rayon icra şöbəsinin yanında yerləşir. Siz də mütləq bu endirimlərdən gəlin yararlanın. Hər birinizi gözləyirik.